Üzürlü say, belə bir video çəkirəm. Beynimə gəlmişkən deyim. Baxın, doğru dəqiq izlə. Əsasən də məni ekstrasensləri izləyən təbəqəyə deyirəm. Ağlınız varmı sizin, şuurunuz varmı? Varsa, qulaqları açın, doğru qulaq asın. Baxın, mənim dediklərimi təkrarlayan bir ekstrasenslərdən birləri var idi. Nə deyirdi? Bizi deyir 2026-cı ilə qədər heç bir savaş gözlənilmir. İndi nə deyir? İranla İsrail bir savaşa gələcək, qan deyir, yerlə bir olacaq. Sizi nə yerinə qoyublar, sizin cibinizə girib sizi aldadırlar. Mənim dediyim proqnozları təkrarlaya gündəmə gəldi. Sizi həm efirlər aldadır. Bir gün efirlər çıxır, savaş anonsları verir, bir gün sülh anonsları verir. Bu mason əl altında olan televiziya efirlər bütün dünya üzərində. Ukraynanın İrsk oblastı hal-hazırda bilirsiniz ki, vurur nə vəziyyətdədir. Durum. Hal-hazırda dünya savaşa hazırlaşdırır. Bir gündə çıxır, oradan Zaxarova, o bu, bilmirəm, politikanı izləyir sizə yox. Deyir, biz Ermənistanla dost ölkəyik. Bir gün deyir, onlar Ermənistanın yanında. Sizi bir gün bir şey, bir gün bir şeylər, nətər ki, bu televiziya, medyalar aldadırsa, o cür də ekstrasenslər, rəyə alınlar, əsasən də ekstrasenslərə baxan təbəqələrə deyirəm, sizi aldadırlar. Necə olur, bir gün bir videoda deyir, heç də olmayacaq, gündəmə baxır, danışır. Bir gündə çıxıb deyir ki, qan töküləcək deyir. Sizin cibinizə gelir, siz ona 50 manat, 100 manatdan verib baxdırırsınız, sonra 500-dən, 1000-dən verir. Atasının dalınca söyən, özü gey, göy qırığında oturan insanlardan ekstrasens olarmı? Öz atasına söyəndən ekstrasens ola bilərmi? Siz çox gözəl başa düşürsünüz, söhbət kim və kimlərdən gedir? Dünya savaşı olmayacaq deyən, Ukrayna savaşı başlayanda 24 günə bitirəcək deyən ekstrasens bir. Bir dənə də nə bilim, geylərin içində bütün gün yatıb duran, atasına söyən bir təzə bir çubuli çıxıbdır. Demirdi, bu savaş olmayacaq, 2026-cı ilə qədər zəlzələ olmayacaq. Sizin xalınızı qazandı, sizi qorxanları xalını qazandı ki, olmayacaq. İndi də görür ki, gündəm yenə qarışır, oradan vur-ha-vur başlayıb. İsraillə şeyin savaşı qan olacaq İslam ölkələrində. Bu udacaq, bu. Dünyada udan masonlar olacaq, ölən biz hamımız olacaq. Millətin başını bayına aparan, yalan danışan ekstrasenslərə inanan cahil təbəqə. Siz xoşlamazsınız mənim doğru bu sözləri. Cahillərə az qulaq asın.